Böyle keçe kaldırın. Sigara çeken de var, çekmeyen de var. Ondan sonra padvalın yiğinden de komşular ham birbirine keçir. Ki babu kimin evinden gelir bunun. Ama fikirleşen yoktu ki bunun altı göldü. Bu tıkırı yerde üç nefer kaldı. Bu keçen de çektirir. Parmağın zengilanın icra batısı. Parmağın katlasın ki benim sakinlerim ben bilmem harada kim yaşayır. Zengilan'dan var, Füzuli'den var. Barbat söyür məni ki gündə. Qoymadın gedək ev alaq, şikayət eləyək ev alaq. Mən onun yolunu kəsməmişəm, nə də əlini tutmamışam. Yastıq heç götməmişəm. Bax, Rafailin qızı burada yatır, mən də burada yatırım. Gör, paltar maşını. Gör, bir damcı yer. Özüm də kər xəstəsi. Bu da bir ox, qoxuna. Altı adam da buraya bakır. Bu altı dənə qarmaq. Bu altı dənə qarmaq. Bu binanı yandırsa, bunun axırı nə olar? Evsizliyi mən görmüşəm. Gəncədə, Gəncədə 2014-cü ildə ev paylanan vaxtdır. Aqil Məmmədov icra başçısı bizim polisin mavininə mənim anamın kalyaskasını 3-cü mərtəbədən tullatdı yerə. Mənim anam onun bunun qapısında götürüldü. Ev nədir nədir? Arvada bir ev verərlər. O ev ala bilmədi. Mənim də əminəm ki, mənə da ev verməyəcəklər. Mən çünki də gördüm, mənim inamım da buraya qədərdir. Bundan sonra mən heç zada inanmıram. Onlayla mənim nəvəm dərs keçir. Bu bunun kitabıdır. Bu bunun yatdığı yerdir. Bəs yaxşı. Uşağa, körpə, uşağa indidən mən şərait yarada bilməmişəm. Bundan sonra hardan yaradacağım? Mənim umudum qalmayıbdı ki, bu devlet o uşağa bir gün ağlayar. Ağlamayacak da. Biz yaddan çıkmışız. Bu ofisdel ümumiyyətlə yaddan çıxır. Yaxşı ki, elə Səbail icra hakimi var. Yaxşı ki, Əlövsət var imiş. Yaxşı ki, sahib Əhbərov var imiş. Xeyşər yerimizin tikilməsində Sahib Əhbərov cibindən pul çıxartdı, verdi. Rəhmətli Hüseyin kişi, əziz kişi, onlar haq dünyada, mən haq dünyada. Bəlkə kimsə deyər, mən deymişəm o xeyrşər yerin. Xeyr, Əhbərov sahib. Üstünün də şifrini o rayondan indi hardan aldı, kimdən göndərdi bilmirəm. Plitkadır. Hər evin bir dənə plitkası var. Haxanda da çırpacır, yanıq. Plitkalar zamkan yeri, yanıq. Bura birinci mərtəbənin koridoru. Cəmaat yer yoxdur deyən koridora yığıyor beşin. Araya yığmalıdır. Çölə çökməli deyil. Bütün hamıda hamı. Hamı narazılıq edir ki, biz çoxdan köçmüşdük. Biz başımıza çərə qılmışdık. Sən bizi alladırdın ki, ay böyüm bizi köçürürlər, ay səhər bizi köçürürlər. Bu da, neçə dəfə mənə demişsən, sən utanmırsan, axsaqqal kişi bizi alladırsan. Demişik, hə, demişik, hamız demişik. Həm şkafıdır. Və belə də haqsızlıq olmaz da. Köçürülməyəcək, deyəcə olmasa desinlər ki, sizdə köçürməyə imkan yoxdur. Və yaxud desin ki, yığılın özünüz, öz cəmaatınız. Silahlandıraq, gedin torpağınızı alın, kəlbəcərinizi alın. Orada da yaşa. Məmniyyətlə gedərik. Yaşımın çox olmağına baxma yine. O cavanlardan qabağa gedəcəm mən. Axır ki, vətən alınsın, gedək rahat yaşayaq. Bu yaşayış deyil, bu da yaşayışdır bu. Sən danışdın. Bu da kaldır. Qoxuna, altı nəfərin. Altı adamdır, altı dənə plitkadır. Bu altı plitka, hansına deyəsən ki, plitkanın birini saxlayaq, kabellər qızmasın, kabel qızır. Plitkalar var da elə, bir, iki, üç, bu da dörd, bu da ha. Yemək pişəndə biraz mənim... Biraz əldən dur, oranı seç. Yemək pişəndə mənim əlim qalır ürəyimdəki, vay Allah, bu saadı bir hadisə baş verdi. Maraqlanan yox, bir şey eləyən yox. Oranı çək. Deyə o dibləri çək, dibləri. Kırsa gələn yeri. Gəl oranı çək.
Melike, Reydane, Aygül, Elmuran. 3-4 tane bilet kaldı. 5. Biri de burada var. Hanım biri. Çetçi sıvırtı yok. Bak abi da. Bir dakika okunanın biri. Plitkalara bak. Bu yansa. Bu tahtanın içilik tahtadır. Kalın değil. İçilik tahtadır. Yani 2 dakika bak lazımdır. Hava da içtidir. Ham da toktan istifade edilir. Karşısızdır. Sabahilin fevkalade halları ondan ben soruştum ki ya bala bu bina 10 dakikaya yansa buradan salamat adam çıkartmak olur. Dedi 2 dakikaya da çıkartamazsınız. Dedim indi bizim burada yanıp geceyle kül olmağımıza sen zamın olabilirsen dedi ki hayır. Biz kaldık çarnaçar. Hansı kapıya gelirik? Hansı kurumun üstüne erzeyle müracaat ediyoruz? Erzemize cevap gelmiyor. Kaşınkomdan bize erze cevap gelir. 10 tane mektup aynı mezmunda. Aynı mezmunda. Senem Mellim aynı mezmunda mektup yazır. Mektubun hiç olmasa biri değişilmir ki. Adam biraz tokta olsun ki burada işin ucu var. O da yoktu. Ne kadar eliyirik? Ne bizle başçı maraqlanmır? Ne bizle? Neçə dənə deputat olub, Əlövsətdən başqa bir adam gəlib bu qapını tanımır ki, görək bunlar daşda yaşayır, yoxsa yox. Bəlkə də elə bilirlər ki, villada yaşayır. Xeyr, taxtadandır. Bizim yaşayış yerimiz bu da. Yağanda damır, indi də küləkdir. Küləkdə də ki, taxtadır. Bir də görürsən, qonşunun pəncərəsinin səsə çıxmışam, nədir? Pəncərəni və külək salıb yerə. Götürüb, indi göstereceğim sana. Götürüb fanerka ile tahtalayıp, nedir nedir külək içeri doldu. Bu boyda evde yaşayır bu aile. 2-4 aileden ibarətdir. Bak burada yaşayırıq. 2 tane soldat böyüdür. Bu evin yersi. O gece bak pencereni görürsünüz. Bak buradan cennetler açdırsa üzüvere Allah razı oldu ki hele çöl açdı. İçeri açdı uşaqları kırmadı. Yeke sal şişedir. Bak bu boydaca otakta eni, 2 metre uzunu da 3 metre yerde uşaq saldat böyüdür. 2 tane oğlan uşağı. Yağanda da ki 8 yere qal koyruq. Enine de çekin, boyuna da çekin. Bak bu vəziyyətdir biz. 4 nəfərin yatacağı da budur, qonaq otağı da budur, yataq otağı da budur, kuxunası da budur, ondan sonra mətbəxi da budur. Hamısı budur. Bizim kuxuna. Bak bu vəziyyətdədir. Vanlik doldu, kuxuna doldu. 4 nəfər burada yemək pişirir, 4 ev. 4 ev, 5 ev. Özə tox peçindən, plitkadan istifadə olunur, Allah göstərməsin. Oldu da birdən yemək üstündə qoyub yedirlər. Bacar oldu. Qalacaq düzlərdə biz. Heç olmasa, nə olar, adam millətinə az. Biz prezidentə şikayət eləmişdik, ərizə vermişdik. Ağıl müəllim gəldi, bizlə söhbət elədi, sonra dedi gedirəm Qaşınkoma, Rövşən Rzayev cənabla görüşüm, sizə məlumat verəcəm. Getdi, görüşdü, sağ olsun. Gəldi də bizə dedi ki, görüşdüm, səhər sizi qəbul edəcək. Səhər getdik, qəbul elədi. Dedi ki, axsaq qal. Ağıl müəllim gəlmişdi. Xahiş elədi, nəzərə alarıq. Əgər Qobuda sizi yerləşdirə bilməsəm, sosialda 6 dənə sosial bizə bina verir. Orada sizi ilin ortasına kimi yerləşdirəcəm. Biz dedik ki, ilin ortasına kimi yönləşdirə bilməsəm də, axır ki, 2018 qutarana kimi, dedi, yox, bəlkə də 3 ay yerləşdirdim, bəlkə də ilin axırına. Qobuda yerləşdirməsəm, Hökman, yasamalda sizi yerləşdirəcəm. Ondan sonra dəfələrlə getdik, qəbuluna mümkün olmadı. Ərzə də verdik, mümkün olmadı. O söhbətdə heylə bağlandı. Bununla da biz əminik ki, bizə ev məsələsi yəqin ki, qaranlıqda qaldı. Taxta binadır. Taxta binanı
Heç olmasa başa düşürük. Çadır köşməlidir, sonra dəmir köşməlidir, sonra taxta, sonra daş. Hamısı bizimdir, hamısı da bizi kimi qaşqındır. Yox, ərheylə imkan yoxdursa, öyle heç olmasa vətəni gedə qalaq. Desinlər qardaş, gedin vətəninizi alın. Bizim vətəndən başqa da umut yerimiz qalmadı. Döyüş yoluyla olmaqsa da vətənimizi almalıyıq. Mən bütün öz həm yaşlılarımdan xahiş eləyirəm, gəlin əl-ələ verək, gedək vətənimizi alaq. Ali başkomandan göstəriş versin. Qoy qırlanımız qırılaq, vətən uğrunda qırılaq. Torpaqlarımızı alaq, bu gələcək nəsillərə torpaq lazımdır. 2 metr, metr yarım, yəni qoy 2 metr en olsun, 3 metrdə uzunu. Burada yatırıq, burada yeyirik, bura xala dendik, bura produk, hər şey buradadır. Yatmağımız, durmağımız, bu şifonerimizdir güya, paltarlarımızdır güya, yığırıq. Gördüyümüz gün budur. Otururuq həm dururuq. Hətta burada qonaq da qəbul edirik. Heç olmasa şərait yaratmırlar ki, prezidentlə görüşüb, bircə kəlmə prezidentə dərdini deyəsin. O imkan da yoxdur. Hansız vəziyyətdə yaşayırıq. Buranı özüm düzəltmişəm. Düzəldi qutarından sonra bir nəfər rəhmətə gedib, Allah rəhmət eləsin. Dedi, bunu sürəşmə söküm. Mən niyə söküm, demir yox, ay söküm. Buranın biri xarab edir. Buradan bir nəfər yoluna keçir, dedi, baharda qalmalı. Fikir yaxşı eləyib da. Sana meş açılıb edir. Artırdım ki, buranı heç olmasa ikimiz orada yedir. Sındırdı. Taxtayla düzeltti. Artık ot bitirir taxtanın içinde. Taxta en güzel kübrədir da. Orada ot da bitirecekti. Bu bizim ışık şitimizdir. Onsuz da güya qazalı vəziyyətdə döyür. Bütün binaların hamısı bu qaşqınlar yerləşən qəzalıdır. Da indi heç olmasa arada bir dəfə taxta bina köçürsünlər. Bakıda da taxta bina bir dənə buradadır, bir dənə də o tərəfdə Laçınlıların. İki binadan taxtadan başqa falan. Kəlbəcər rayonunun məcburi köşünüyəm. 93-cü ildə Murovdağdan göndərişlə göndərilib gəlmişik, burada məskunlaşmışıq. Həmən verdikləri kağız bu saatda durur məndə. Bizi yerləşdirdilər buraya. Bizlə o vaxtdan bu vaxta kimi maraqlanıb Əhbərov sahib, bir də maraqlanıb bizlə bizim deputatımız olub Ağalarov Əlövsət İbrahim oğlu. Ondan başqa bizlə kim maraqlanıbsa, bizlə, bizim qayığımıza kim qalıbsa, desin ki, niyə yalan danışırsa, mən qalmışam sənin qayığına. Yayın istisidir indi, bu saatı istidən bişirik. İçəridə plitkadır, yandırırsan, içəri isinir, çıxırsan çölə. Qışda da soyuqdan qırılırıq.
Ulu Öndərində, Allah ona rəhmət eləsin qəni qəni, Ulu Öndərində belə bir fərmanı olmuşdu ki, ilk öncə çadır şəhərciklərini köçürmək lazımdır, vaqonları köçürmək lazımdır, sonra taxtilə keçmək lazımdır. Vaqon da köçdü, çadır da köçdü, taxta qaldı daş bina, hamısı yerləşməlidir. Amma da bu qədər belə də insafsızlıq olmaz. Pavandaqda başladılar daş binadan köçürməyə, sevindik ki, biz də köçəcəyik. Köçə bilmədik. Qaşınkoma dəfələrlə getmişik, Nazirlər Kabinətinə dəfələrlə getmişik, Ələsənovun qəbuluna dəfələrlə getmişik. Ha, köçürəcəklər, köçürəcəklər. Sonra fövqəladə hallara bizə Qaşınkomda dedilər ki, 20-si yanvarda dedilər ki, sizin bina yararsız vəziyyətdə deyil, yaxşı vəziyyətdədir, qamışda yaşayanları sahib köçürürük. Fövqəladə hallar Nazirlər Kabinəsinə ərzə verdik. Nazirlər Kabinəsi oraya müraciət elədi, onlar gəldi. Səbailin fövqəladə halları ilə bir yerdə, birlikdə baxış keçirdilər. Təsdiqlədilər də ki, həqiqətən yararsızdır. Səbailin fövqəladə